Qaxda baş verən yol nəqliyyat hadisəsində 4 nəfər xəsarət alıb. Hadisə Qax şəhəri Natəvan küçəsində baş verib. Qax şəhər sakini 1994-cü il təvəllüdü Zahar Zülyevin idarə etdiyi Vaz 2106 markalı 34BD293 dövlət nömrə nişanlı avtomobillə, Qax şəhər sakini 1965-ci il təvəllüdlü Məhəmməd Əhmədovun idarə etdiyi Vaz 2106 markalı 34BB512 dövlət nömrə nişanlı avtomobil toqquşub. Qəza nəticəsində hər iki avtomobilin sürücüsü və Məhəmməd Əhmədovun sərnişinləri, Qax rayon sakinləri 1968-ci il təvəllüdlü Ceyran Rəcəbova və 1971-ci il təvəllüdlü Həyat Məmmədova Qax rayon mərkəzi xəstəxanasına aparılıblar. Qəza nəticəsində daxil olan yaralılardan Məmməd Əhmədov, Ceyran Rəcəbova və Həyat Məmmədova cərrahiyyə şöbəsinə yerləşdiriliblər. Vəziyyətləri orta ağır qiymətləndirilir. Zahar Zülyevin vəziyyəti yüngül olduğundan, ona xəstəxanada lazımi tibbi yardım göstərildikdən sonra ambulator müalicə şərti ilə evə buraxılıb. Yol nəqliyyat qəzasından sonra Qax rayon mərkəzi xəstəxanasına 4 nəfər müraciət etmişdir. İkisi sürücü olmaqla, ikisi də sərnişindir. Hər dördünün vəziyyəti kafidir. Onlardan sürücü Zülyev Ramazan 1994 təvəllüdlü rentgenoloji müayinə aparılmış və stasionar müalicəyə ehtiyacı olmadığı üçün evi buraxılmışdır. Digər iki sərnişin Rəcəbova Ceyran Məhəmməd qızı 1968 və Məmmədova Həyat Məhəmməd qızı 1971-ci il təvəllüdlü. Hər ikisinə kəllə, döş qəfəsi orqanları, hər iki ətrafın rentgenoloji müayinəsi aparılmış, sümük patologiyası aşkar olunmamışdır, vəziyyətləri kafidir, onların stasionar müalicəyə ehtiyacları yoxdur. Digər sürücü Əhmədov Məmməd Qədiroğlu 1955 təvəllüd, vəziyyəti kafidir, sağ 7-ci qabırğanın yer dəyişməyən sınığı stasionar müalicəyə qəbul olunmuşdur. Vəziyyəti kafidir. Faktla bağlı Qax rayon polis şöbəsində araşdırma aparılır.